Azərbaycanda artıq qəbiristanlıqların salınması və idarə olunması qaydaları təsdiqlənib. Təsdiq edilən yeni qaydalar neqativ halların qarşısını alacaq. Bütün qəbir yerləri dəfni həyata keçirənlərə nizamlı şəkildə veriləcək. Bunu dini qurumlarla iş üzrə Dövlət Komitəsinin Dinşünaslıq Ekspertizası Şöbəsinin müdiri Nahid Məmmədov deyib. Şöbə rəisi bildirib ki, qəbirlər sıra nömrələrinə uyğun olacaq. Bu, neqativ halları, xaosu aradan qaldıracaq. Qəbristanlıqlarda mənfi hallar var idi ki, qəbir yerləri satılırdı, pul tələb olunurdu. Bu qaydalardan sonra isə belə halların baş verməsinin qarşısı alınacaq. Bələdiyyələrin tərkibində qəbristanlıqların idarə edilməsi ilə bağlı xüsusi qurum yaradılacaq. Dağlıq Qarabağ münaqişəsinin nizamlanması yollarının axtarışı 2019-cu ildə Azərbaycan üçün əsas vəzifə olaraq qalacaq. Bunu Azərbaycanın Xarici İşlər Naziri Elmar Məmmədyarov ölkəmizdə fəaliyyət göstərən diplomatik korpusun rəhbərləri ilə 2018-ci ilin yekunlarına həsr edilmiş qəbulda deyib. Nazir qeyd edib ki, əsas vəzifələrimizdən biri müstəqilliyimizin möhkəmləndirilməsi idi. Fəaliyyətimizin böyük hissəsini Dağlıq Qarabağ münaqişəsinin həlli yollarının axtarışına həsr etmişəm. Bu, gələn ildə əsas vəzifə olacaq. Əsas məqsəd nəzərə çarpacaq nəticələrə nail olmaqdır. Bu təkcə mənim yox, hər bir azərbaycanlının arzusudur. Hesab edirəm ki, uzun müddətdən sonra ilk dəfə Milanda erməni həmkarımla son görüşüm zamanı qarşılıqlı anlaşma əldə edə bildik. Dövlət Gömrük Komitəsi bu il 30-dan çox korrupsiya faktı aşkar edib. Bunu jurnalistlərə açıqlamasında komitənin sədri Səfər Mehdiyev deyib. Onun sözlərinə görə həmin faktlardan cinayət tərkibi olan işlər aidiyyatı üzrə digər qurumlara göndərilib. Korrupsiya əməlləri ilə bağlı 100-dən çox əməkdaşı işdən çıxartdıq. Bununla bağlı 365 gün 24 saat mübahisə aparacaq deyə o qeyd edib. Bakı Şəhər İcra Hakimiyyətinin başçısı Eldar Əzizov struktur islahatlarına başlayıb. Struktur islahatlar çərçivəsində Bakı Şəhər İcra Hakimiyyətinin tabeliyindəki departament və idarə statusunda 3 təşkilat ləğv edilib. Həmin təşkilatlarda çalışan əməkdaşlara hələ İcra Hakimiyyətinin tabeliyindəki digər təşkilatlarda işlə təmin olunub olunmayacaqları bildirilməyib. Bakı Şəhər İcra Hakimiyyətinin yaxın 2 gündə bu barədə geniş açıqlama yayacağı gözlənilir.